Salam, bu məlumat internet istifadəçilərini kiber təhlükələrdən qorumaq üçün yayımlanır. Bu bildirişdə sizə düşmənin ən çox istifadə etdiyi internet dələduzluğundan biri olan phishing və ondan qorunma yolu haqqında məlumat verirəm. Phishing, yəni şifrə ovu, kiber dünyada dələduzluq növü hesab olunur. Phishinglər adətən hər hansısa texniki hücumlar yox, istifadəçilərin aldadılması metodu ilə baş verir. Phishing internet istifadəçisinin gündəlik istifadə elədiyi saytların və sosial media platformalarının giriş səhifəsinin saxta kopyasının yaradılması ilə istifadəçi məlumatlarının oğurlanmasıdır. Bu metodla bu hücumu həyata keçirən şəxs hər hansısa məşhur platformanın görünüşünün kopyasını yaradır. Bu, Facebook, Google və yaxud hər hansısa gündəlik istifadə elədiyimiz yerli bir sayt da ola bilər. Düşmən tərəf adətən yerli istifadəçilərimizə, e-mail adreslərimizə və sosial şəbəkə hesablarımıza azərbaycanlı istifadəçilərin güya məlumatlarının oğurlanması ilə bağlı mesajlar göndərir və həmin məlumatlarla tanış olmaq üçün linklər yerləşdirir. Yerli istifadəçilərimiz həmin linkdə öz məlumatının oğurlanıb-oğurlanmadığını yoxlamaq üçün linkə daxil olub məlumatla tanış olmaq istəyir. Bu halda açılan səhifədə məlumatlara baxmaq üçün Google, Facebook yaxud Instagram hesabına giriş tələb olunur. Əgər siz həmin linkə daxil olduqda ana səhifəyə diqqətlə fikir versəniz, görərsiniz ki, ana səhifə birə-bir sosial şəbəkənin giriş səhifəsi ilə eynidir. Öz məlumatını yoxlamaq istəyən istifadəçi isə sosial şəbəkəyə giriş məlumatlarını açılan xanalara daxil eləyir. Belə olan halda isə məlumatlar düşmən tərəfindən əldə edilmiş olur. Çünki yaradılan bu linklər saxtadır və bunun arxasında sosial şəbəkələr yox, düşmən dayanır. Bu proses isə ümumilikdə phishing adlanır. Phishing hallarından qorunmağın ən effektiv yolu domenlərə diqqətlə nəzər salmaq, diqqətli olmaq, göndərilən linklərə maraq xatirinə belə olsa da daxil olmamaq və bilmədiyiniz link və adreslərə şəxsi hesab məlumatlarınızı yazmamaqdır. Bütün internet istifadəçilərimizi diqqətli olmağa və şəxsi məlumatlarını heç bir halda bilmədikləri və tanımadıkları internet adreslərində istifadə etməməyə çağırıram.